Şəmkir rayonunun Çınarlı qəsəbəsində ümumi sahəsi 200 kvadrat metr olan iki mərtəbəli evdə yanğınla nəticələnən partlayış baş verib. Yanğın nəticəsində tikilinin konstruksiyaları, dam örtüyünün və evə bitki talvarın taxta atmalarına ciddi ziyan dəyib. Yüksək temperaturdan talvarın lambirindən ibarət tavana 170 kvadrat metr sahədə əriyib. Yanğın zamanı bir nəfər yanıq xəsarəti alıb. Evin və talvarın qalan hissəsi yanğından mühafizə olunub. Şəkidə qeydə alınan qaz sızması hadisəsində də partlayış baş verib. Ev sahibi yanıq xəsarəti alıb. Hadisə rayonun Vərəzət kəndində baş verib. Kənd sakini 55 yaşlı Arif Feyziyev yaşadığı evin mətbəxində qaz iyisi hiss edir. O, qazın sızdığı yeri tapmaq üçün kibrit yandırıb. Bu zaman alovla müşahidə olunan partlayış baş verib. Qaz sızması var idi burada. Atam durdu, qazı bağlayandı, orada çıra oldu deyə oradan partlayış oldu. Səhər-səhər gəlir, qaz od deyəndə çıra verib partlayış əmələ gəldi. Özündə qollar yandı, sifəti yandı. Nəticədə Arif Feyziyev hər iki əlindən termik yanıq xəsarəti alıb. O, Şəki rayon mərkəzi xəstəxanasına yerləşdirilib.